Bəli, ailə münaqişəsi yenə də qətillə nəticələndi. Dəhşətlisi isə budur ki, bu qətil ailənin daha dəqiqi bir müddət əvvəl boşanan ərlə arvadın azyaşlı uşaqlarının gözü qarşısında baş verib. Hadisənin təfərrüatları barədə daha ətraflı əməkdaşımız Rəşad Vəkiloğlu'nun reportajından izləyəcəyik. Gəldi burada cəmaət içində uşağın qarşısında. Qadının başını kəsib gedirdi. Ailə münaqişəsi yenə də qan tökülməsinə səbəb olub. Ötən gecə Abşeron rayonunda ər keçmiş həyat yoldaşını amansızlıqla qətlə yetirib. Hadisə Xırdalan şəhərindəki Gənclər şəhərciyində baş verib. Belə ki, Ramil Məmmədov keçmiş həyat yoldaşı Rəqsanə Məmmədovanın boğazından bıçaqla vuraraq onu qətlə yetirib. Məlumata görə Ramil və Rəqsanə Məmmədovalar 5 ay öncə məhkəmənin qərarı ilə boşanıblar. Bircə nikahdan ailənin 2 azyaşlı övladları var. Elə ötən gecə dəhşətli qətl hadisəsi də azyaşlı uşaqların göz qarşısında baş verib. Ramil Məmmədov keçmiş həyat yoldaşı Rəqsanə Məmmədovanı qətl yetirməmişdən öncə onun yaşadığı bu binanın qarşısına gəlib və burada onu gözləməyə başlayıb. Gecə saatlarında geri evə dönən Rəqsanə Məmmədov ilə elə buradaca mübahisə etməyə başlayıblar və o üzərindəki bıçaqla Rəqsanə Məmmədova 6 bıçaq zərbəsi vurub və ərazini tərk etməyərək belə keçmiş həyat yoldaşının öləcəyi müddəti gözləyib. Qadın dünyasını dəyişəndən sonra həyat yoldaşı elə əraziyə gələn polisə də qətlin baş verdiyi bulunduran da təslim olub. Yanmışdı burada polisə gəlib qaldı. Ölüm söhbəti burada olubdu. Burada da dünyasını. Burada da dünyasını dəyişibdi. Polisə biz əraziyə boşlamadılar. Abşeron rayon polis idarəsi və rayon prokurorluğunun əməkdaşları dərhal hadisə yerinə gəliblər. Prokurorluğun müstəntiqləri və kriminalistləri tərəfindən zəruri istintaq hərəkətləri həyata keçirilib. Ramil Məmmədov saxlanılıb. Qətldə istifadə etdiyi bıçaq və mobil telefon ondan maddi sübut kimi götürülərək istintaqa təhvil verilib. Yerə yıxıldığını o pəncərədən görmə yerə yıxılıbdır. Kömək eləyən olmadı. Onu çıxanı aşağı düşənə qədər sonradan apardılar xəstəxanaya. Meyit müayinə olunması üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Abşeron şöbəsinə təhvil verilib. Qonşular öldürülən qadının boşandıqdan sonra övladları ilə birlikdə kirayədə yaşadığını bildirdilər. Ramil həyat yoldaşı ilə barışmaq üçün dəfələrlə cəhd etsə də hər dəfə rədd cavabı alıb. Boşanıblar, gəlmişdi o, mən də burada gəlibdi təzədən ailəsinə dava salıb qız xanım rəhmətə gedən xanım Yusikə məlumat verib, polisə məlumat verib. Bir gün öncə gəlibdi oğlan. Yəni, ərin ərat edir. Müraciət edib polisə. Polisə müraciət edindən sonra bizim də işlədiyimiz, bildiyimiz budur ki, səhərsi gün gəlib başını kəsib. Hazırda faktla bağlı Abşeron rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır. Mayın 30-u saat 22 radələrində Abşeron rayonunun Xırdalan şəhəri ərazisində 1996-cı il təvəllüdlü Rəqsanə Məmmədovan öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olmuşdu. Aparılmış ilkin araşdırmalarla zərər çəkmişin keçmiş əri 1987-ci il təvəllüdlü Ramil Məmmədovun küçədə şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla Rəqsanə Məmmədovaya xəsarətlər yetirərək onun qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Ramil Məmmədov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilmişdir. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Ramil Məmmədovun keçmiş həyat yoldaşını qısqancılıq və ya hansı səbəbdən öldürməsi istintaqın sonunda məlum olacaq. Rəşad Vəkiloğlu, Namiq Ağayev, Space Xəbər.